Bərdədə isə psixi sağlamlıq xidmətlərinin münaqişədən sonraki dövrdə koordinasiyası və transformasiyası layihəsi çərçivəsində tibbi aksiya keçirilib. Bərdə Asan Xidmət Mərkəzində təşkil edilən aksiyada ilkin psixoloji dəyərləndirmə aparılıb. Psixososial rifahın yaxşılaşdırılması üçün mütəxəssis tövsiyələri verilib, həmçinin mövcud psixososial dəstək xidmətləri ilə bağlı məlumatlandırma aparılıb. Psixi sağlamlıq üçün Sən də Addım At adlı kampaniya çərçivəsində insanlar arasında yanlış anlaşılan psixi sağlamlıq, onun anlamı və aradan qaldırılmasını əks eləyən buqletlər də paylanılıb. Qeyd eləyək ki, layihə 5 rayonu Bərdə, Ağdam, Ağcabədi, Tərtər, Füzulini əhatə eləyir. Layihə Avropa İttifaqının maliyyə dəstəyi ilə Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən həyata keçirilir.